Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi axtarışda olan keçmiş iş adamı Maqsud Mahmudov Ukraynada saxlanılıb. Qafqazinfo Maqsud Mahmudovun Azərbaycanın deportasiya edilməsinin görüntülərini əldə edib. Videodan görünür ki, o aeroportdan Daxili İşlər Nazirliyi əməkdaşları tərəfindən maşına yerləşdirilərək aidiyyəti üzrə aparılır.